Yeni videoları ilk izləmək üçün MedPlus TV kanalına abunə olmağı unutmayın. Refluks xəstəliyi və ya xalq arasında diafragma yırtığı, mədə yırtığı dediyimiz xəstəlik haqqında məlumat vermək istəyirəm. Refluks xəstəliyi nədir, səbəb ola biləcək ağırlaşmalar nədir, bunlar haqqında qısa bir məlumat verəcəyim. Normalda həyatımız boyu az və ya çox miqdarda mədə bölgəsində və ya qida borusu istiqamətində, döş sümüyünün arxasında ağrı şikayəti, yanma, qızqırma şikayətləri ola bilər. Bu, refluks xəstəliyin bir əlamətidir. Normal şərtlərdə mədənin möhtəviyyatı turşudur və bu turşu möhtəviyyatı qida borusuna keçməz və bunun keçməsini əngəlləmək üçün xüsusi anatomik bir struktura vardır. Bu struktura antirefluks funksiyası yerinə yetirir və bunun nəticəsində olaraq o mədənin turşusunun xarab edici təsiri qida borusunun septik şasına təsir göstərir. Bu antirefluks strukturlardan qalxdığı zaman septik şəyə xarab edici təsirlər get-gedə artır və ilərlədikcə də xəstələrdə şikayətlərin dərəcəsi də artır. Belə bir sual yarana bilər ki, mədənin turşusu niyə mədənin özünə təsir göstərmir? Çünki mədədə davamlı olaraq baryer funksiyasını yerinə yetirən selik ifraz olunur. Selik işanı bu xarab edici təsirdən qoruyur. Müəyyən bir miqdarda baryer funksiyası pozulduğu zaman xəstələrdə öncə səthi eroziyalar əmələ gəlir, sonra xoralaşmalar əmələ gəlir. Bu da mədədə də həmin şikayətlərə səbəb ola bilər. Qida borusunda septik şasının möhtəviyyatı, qələmi möhtəviyyat olduğu üçün turşunun təsiri ilə septik şada displastik dəyişikliklər meydana gəlir. Bu dəyişikliklər ilərlədikcə, xroniki bir şəkil aldıqca xərçəngə qədər gedib çıxa bilər. Ona görə də xəstələrin şikayəti əgər ciddi bir şəkildə davam edirsə, bu xəstəlik mütləq müalicə olunmalıdır, başı-başına buraxıla bilməz. Bu xəstələrdə özəlliklə şikolat yedikdən sonra, spirtli içki qəbul etdikdən sonra, kafeinli içkilər qəbul etdikdən sonra şikayəti çox ciddi bir şəkildə artır. Yemək yedib həmən uzandıqdan sonra bu xəstələrdə önə doğru əyildiyi zaman qızqırma şikayətləri ciddi bir şəkildə artdığı müşahidə olunur. Bu xəstələr məcbur olaraq turşuluğu azaldan dərmanlardan istifadə edir və bu dərmanı kəsdiyimiz zaman təkrar şikayətlər 3-4 gün sonra, bəzi xəstələrdə 1 həftə sonra şikayətləri təkrar başlaya bilər. Yəni, müalicəyə cavab verməyən bir xəstəlik meydana gəlirsə, mütləq bu xəstədə əməliyyat vasitəsilə mədənin o qida borusuna keçən hissəsində anatomik strukturu bərpa edici bir əməliyyat icra etmək tövsiyə olunur. Yeni videoları ilk izləmək üçün MedPlus TV kanalına abunə olmağı unutmayın.